Salam əziz izleyicilər. Bu videoda Mehmet tədris mərkəzinin ümumi sınaq 11-ə aid olan fizika suallarını izah verəcəm. İzahı keçmədən başlıqdan da gördüyünüz kimi bu video 40 minə özəl çəkilir. Hər birinizə öz təşəkkürümü bildirirəm. Videoları bəyən, kanala abunə olan, dəyərli fikirlərini mənimlə bölüşən hər kəsə təşəkkür. Sizlərin sayəsində kanal bu qədər böyüyüb və daha da böyməyə davam edəcək. Yaxşı ki varsınız. Və indi izaha başlayaq. Bir şeyi xatırladım ki, bu suallar çətindir, çünki həm MIC, həm sertifikatasi imtahanına hazırlaşanlar üçün, həmçinin də abditentlər üçün də önəmli suallar var içərisində. Yəni abditentlər də təcrübələşməyə üçün baxa bilərlər. Həmçinin məndən hər zaman kimi bir yerdə sualları həll etsə, sizin üçün daha faydalı olar. İlk sual Eyni emspəcə cisim hərəkət istiqamətləri və sürətləri verilmişdir. 2-ci cismə nəzərən 1-ci cismin impulsunun qiymətini və istiqamətini tapın. Nisbi impulsun tapılması nisbi sürətin tapılmasına bənzəyir. Eyni istiqamətdədirsə çıxılacaq. Yəni bizdən istənilən P12-dir, 1-in 2-yə nəzərən impulsudur. Bunu yazacağam P1 - P2 çıxılsın, kimi. P1-in yerinə mv - 3mv. Bu da bərabərdir -2mv. Moment fonu göstərir ki, birin əksi istiqamətindədir. Yəni cavab C variantıdır. Bir sağa gedirsən, nisbi plus, sol tərəf olacaq. 2-ci sual. Längizci gərginliyə katod üzərinə düşən işığın tezliyi ilə asılı qrafiki verilmişdir. B nöqtəsinə uyğun längizci gərginliyini hesablayın. Bu fotoeffektlə aid bir sualdır. Öncə burdakı kəmiyyətin a/e olduğunu bilməlisiniz. Yəni a/e 6-dır. Burdan alırıq ki, A çıxış bərabər 6 elektron volta. Və A çıxışın düsturunu xatırlasanız, A çıxış bərabərdir H nü 0. Burda nü 0 qırmızı səratdir. A-dakı fotonun enerjisinə baxsak, E foton bərabərdir H nü. Bu da bərabərdir 5 H nü 0-a. Üçcü tezliyi 5 verilib. Əgər A çıxış H nü 0-dırsa, burdan alırıq ki, E foton bərabərdir 5 A çıxış Bu da bərabərdir. A-xış 6 olduğuna görə 6 vurulsun 5 = 30 elektron volt. Əgər gərginliyi, ləncizi gərginliyi tapsaq, o bərabərdir. E foton çıxılsın A-xış bölünsün E-dir. Fotonun enerjisi almışdır 30 elektron volt çıxılsın 6 elektron volt bölünsün E-yə. 30-dan 6 çıxdı, qaldı 24 elektron volt bölünsün e. e-ləri ixtisar aparanda qalır 24 volt. Çətir sual kimi qəbula düşə bilər, həm 1-ci, həm də 4-cü qrupa. Yəni biz qrafikdən istifadə elədik. Qrafikin aşağı hissəsindəki 6-ya görə a çıxışı 6 elektron volt götürdük. a çıxışın düsturu h nüd 0'dır. Fotonun düsturu h nüd. nüsü 5 nüd 0 olduğu ona görə deməli çıxış e, fotonun enerjisindən çıxışın 5 dəfə çoxdur. 30dur. Sonra da rəngiləncici gərginliyini düsturdan istifadə edirik. Hesabladıq ki, 24 voltdur. 3-cü sual. Fokus məsafələri F1 bərabərdir F2 olan linzalar sistemi üzərinə düşən şoğanın yolu göstərilmişdir. Bu bir linzasıdır, bu da iki linzasıdır. Sual budur, linzalar arasındakı məsafəni təyin edin. Yəni axtardığımız budur. L = şoğla. Burdan bir şeyə diqqət edirik. Deməli, birinci üzərinə hər hansı bir nöqtədən düşən şoğ simmetrik olaraq keçib qaydadan bilirik ki, sırf 2F nöqtəsindən, yəni 2qat fokusdan keçib toplayıcı linza üzərinə düşən şoğ belə 2qat fokus nöqtəsindən də keçir. Yəni simmetrik olaraq gedir. Çünki bu nöqtənin 2F-in xəyalını qursaq 2F-də alınacaq. Və digər şayəhəyə diqqət eləsəsiz, ikinci linzadan paralel çıxıb, bu da fokusdan düşəndə paralelcedir. Yəni burdan bura qədər olan məsafə də f-dir. Biz buradan aldıq ki, birinci linzadan bura qədər olan məsafə 2f-dir. Çünki 2f-dən düşəndə simmetrik olaraq gedir və bura A nöqtəsi desək, A-dan ikinci linzaya qədər olan məsafə f-dir. Yəni l bərabərdir 2f + f, bu da bərabərdir 3f. El məsafəsi 3 foksa bərabərdir. Baştan dedim ki, sırf 2qat fokus nöqtəsindən düşən simmetrik olaraq gedir eyni məsafədən. Ona görə də 2f = 10, f = 5 sm. Fokus 5 sm-dirsə, aralarındakı məsafədə 3f olduğuna görə 3 * 5 cavab olur 15 sm. Toplu adilində də belə bir qayda var. 2qat fokusdan keçib linza üzərinə düşən şua elə simmetrik olaraq sınaq 2qat fokusdan da keçir. Ona görə bu qırmızı hissəni, yəni bu bir hissəsin götürdüm 2F. Fokusdan da keçib linza üzərinə düşən şua paralel getdiyinə görə bu məsafəni də götürdüyev, yəni ümumi 3F oldu. 4-cü sual. Açarı kapadıkda dövrənin tam müqaviməti və cərəyan şiddətinin təsirici qiyməti necə dəyişir? Açarı açıq vəziyyətində ümumi müqavimətli tapsaq Z-in düsturunu bilirsiniz ki, R kvadratı üstəgəl XL - XC-nin kvadratıdır. Yəni kök altında bura Z1 yazıram, başlanğıcdır. R kvadratı üstəgəl 4-dən 1-i çıxdıq 3 R kvadratı, bu da verir R kökdə 2. Açarıq qapıyandan sonra isə cərayən yalnız bu qırmızı olan hissədən keçəcək. Ona görə də artıq Z2 bərabərdir R olacaq. Çünki kök altında x Z2-nin əslində bu düsturuna taptım R olduğu. XL - XC-nin kvadratı 4-dən 1-i çıxdıq. 4-dən 3-ü çıxdıq. 1 Bir, 1-in də kvadratı ilə R verdi. Müqavimət erçəklə içdən ələ gəlib, müqavimət azaldığına görə, yəni Z azalır. Z azalırsa, cərəyan şiddəti artır. I = U / R-dir. Ümumiyyətcə həm sabit həm də dəyişən cərəyanda müqavimət azalırsa, cərəyan şiddəti artır. 5-ci sual. Bu sual mig və sert qəssə imtahana düşə bilər, amma ə, deməli, abditentlərin imtahana düşməyəcək. Üfüqə bucaq altında atılma var, çünki burada və məyən hündürlüyün fərqlənmə var. Deyir ki, eyni anda atılan iki cisim eyni anda da bir nöqtəyə düşür. Yəni t1 bərabərdir t2-dir. Müddətləri eynidir. Eyni nöqtəyə düşürlərsə, bunların x oxu üzrə yer dəyişməsi, yəni uçuş məsafələri eynidir. Ona görə yazırıq L1 bərabərdir L2-yə. 1-ci üçün L1 bərabərdir V1 vurulsun t. 2-ci üçün L2 bərabərdir V2 kosinus alfa vurulsun t. -dir elləri bərabərləşdirirəm. Yəni V1T = V2 cos alfa * T. İki tərəfdən T-lərdən də alırıq V1 = V2 cos alfa. Bunu şərtə əsasən götürdük, çünki deyir ki, uçuş məsafələri bərabərdir. Müəyyən hündürlükdən üfüq atlanda uçuş məsafəsi V * T-dir. T-lər eyni olduğuna görə ikisində də eyni T götürdüm. İkincidə isə V2 cos alfa vurulsun T-dir. Çünki bunu x oxu üzrə aparan V2 cos alfadır. Y toplananı yuxarı aparır. Və belə bir bərabərlik aldıq. V1 bərabərdir V2 cos alfa. Bizdən V1 bölək V2 istədiyinə görə V1-in yerinə yazıram V2 cos alfa bölünsün V2. V2-lər gedir, qalır cos alfa. Yəni cos 60 dərəcə, cos 60 dərəcədə də bərabərdir 2/1. B variant. Yenə xatırladıram, bu miq və sertifikasiya imtahanına düşə bilər, amma abditentlərin imtahanına düşməyəcək, çünki üfüqə bucaq altında atılma və müəyyən hündürlükdən üfüqə atılma var. 6-cı sual. Uyğunluğunu müəyyənin. Reostatın sürgüsünü sağa sürüşdürdükdə necə dəyişər cihazların göstərişi? Birincisi, reostatın sürgüsünü sağa sürüşdürmək bu rəngli isə cərayan keçən hissədir. Uzunluğun artması deməkdir. Müqavimətin düsturunu bilirik ki, ro l bölə y-dir. Uzunluq artarsa, müqavimət artır. Yəni reostatın müqaviməti artar. Burada reostatın müqaviməti verilmir, amma V2 voltmetrinin göstəricisidir, çünki V2 = i vurulsun rdir. Müqavimət artarsa, gərginlik də artır. Ona görə V2 voltmetrin göstəricisi artır, bir də ümumi gərginliyi artır. Yəni C və B və C. 1-ə gedir B və C. Ümumi gərginlik də ona görə artır ki, V = ardıcıl birləşdiriblər V1 + V2-dir. Artdığına görə artacaq. Ümumi qəmet artdığı üçün ümumi gərginlik də artır. Ya da bunu tam dövrdən, deməli U = ε - IR-dən də fikirləşə bilərsiniz. Cərayan şiddəti azaldığına görə gərginlik artır. Xətti aslıdır. Sonra ikinci azalan. Azalan mütləq şəkildə cərayan şiddəti var. Yəni ampermetrin göstəricisi azalır, eyniylə V1-in də göstəricisi azalır. A və D. Ampermetrin göstəricisini bəncə başa düşürsüz. Müqavimət artdığı üçün ampermetrin göstəricisi, yəni cərayan şiddəti azaldı. A ona görə, yəni V1-in göstəricisi ona görə azalır ki, V1 = i * r-dir. r dəyişmir rezistorun müqavəti dəyişmir. Ona görə də yeni bura yazıram. Amma i azaldığına görə, yəni buruqlardan biri azaldığına görə hasil də azalır. 1-ə BC, 2-yə AD, 3-ə E variantı. A bəndidir. Reostatın müqavəti bura R 1 yazıram. Reostatın müqavəti artdı. Uzunluğu artdığına görə reostatın müqavəti artdığına görə V2 voltmetrinin göstəricisi artdı. Həmçinin dövrənin ümumi müqaviməti artdığı üçün ümumi, deməli, cərəyan şiddəti azaldı. Yəni ampermetrinin göstəricisi azaldı. Ampermetrinin göstəricisi azalırsa, ümumi gərginlik də artır. Ona görə artdıra getdi V2-nin göstəricisi və bir də V-nin göstəricisi. Bu ikisi artdı. Azalan oldu ampermetrinin və V1-in göstəricisi, dəyişməz oldu rezistorun müqaviməti. 7 Həcmə 50 kubmetr olan otaqda mütləq rütubət 6 qram bölək metrik kubdur. Nisbi rütubət isə 50%-dir. Sabit temperaturda hansı halda otaqdakı nisbi rütubət 40% olar. Öncə otaqdakı buxarın kütləsini tapsaq, m bərabərdir rho V düsturu ilə. Deməli 50 vurulsun 50 kubmetr vurulsun 6 qram bölünsün metrin kubu. Metr kubları gedir, cavab olur 300 qram. Və fiziki düsturunu xatırlayırsınızsa F = R bölünsün R0 vurulsun 100dür. R-un yerinə m bölünsün V qoysaq, düstur olacaq m bölünsün V R0 vurulsun 100. Bunu olacağıq yazıram ki, F kütlə ilə düz mütənasibdir. Yəni kütlə artanda artır, azalanda azalır. Və düz mütənasib olduğuna görə yazırıq ki, 300 qram 50%-dir, x 40%-dir. Buradan x-i tapsaq, yəni son kütləni tapsaq, x bərabərdir 300 vurulsun 40 bölünsün 50. 300-ü 50-yə böləndə 6, 6-nı 40-a vururuq, 240 qram. İkinci halda otaqda 240 qram buxar qalmalıdır. Ona görə 300-dən çıxırıq 240-ı, cavab olur 60 qram. 60 qram otaqdan buxarlandırmaq lazımdır. Otağa buxarlandırmaq yox. Çünki otağa buxarlandırmaq otaqdakı buxarın kütləsini artıracaq. 60 qram otaqdan buxarlandırmaq lazımdır ki, rütubət 40% olsun. Öncə otaqdakı buxarın kütləsini tapdıq, 300 qram. Sonra tənasüblə, yəni fi m-dən düz asılı olduğuna görə 350%di, x 40%di, tapdıq ki, x 240 qramdır. 300-dən 240-a gəlibsə, deməli 60 qram su azalıb. Yəni otaqdan buxarlandı. 8. Aşağıdakı sadə mexanizmlərdən hansı ikinci növ linkdir? İkinci növ linki burada şəkil çəkirəm. Dayaq bir tərəfdə durur və bizim tətbiq etdiyimiz qüvvənin qolu MJ-nin qolundan böyükdür. Daha uzaqdan tətbiq edirik qüvvəni. Məsələn, üçüncüni baş uca çıxarırıq, çünki burada dayaq ortadadır. Bu birinci növ linkdir. İkincinini də atırıq, çünki ikincidə də bizim tətbiq etdiyimiz qüvvənin qolu burdadır, amma linkin tətbiq edilədi qüvvə burdadır. Yəni, bizim tətbiq etdiyimiz qüvvənin qolu kiçikdir. Amma mən demişdim ki, uzaqdan tətbiq etməliyik. Yəni qol böyük olmalıdır. 1 ikinci növ linkdir, 4 də ikinci növ linkdir. Çünki 1-də dayaq burdadır, ağırlıq qüvvəsi bura tətbiq olunub. Biz burdan tuturuq. Qola diqqət eləyirsiz, daha uzaqdadır. Və ya xod 4-cüdə cisim bura qoyulur. Burada tətbiq edilən qüvvə burdadır. Biz daha uzaqdan tətbiq edirik qövədə qazanç verir. Cavab 1 və 4 E variantıdır. 9. Əyri temperaturda açıb bəzi mayelərin səthi gərilmə əmsalları cədvəli verilmişdir. Şüşə lövhə üzərində bu mayelərin hər birindən bir damcı qoyulduqda şəkildəki formalar alırlar. Bu mayelərin adları hansı variantda doğru göstərilmişdir? Bunun üçün səthi gərilmə əmsalına baxırıq. Səthi gərilmə əmsalı böyük olan daha qabarıq formada olur, yəni daha çox çəkilir oradan. Ona görə 3-cü ən böyük olandır. Yəni civədir. 2-ci ən az olandır. 23.7 var. Aseton. Su isə, yəni bu 74 olansa ortada olandır. Ona görə də bu sudur. Bunu bucaqlara görə müəyyən edirik. Məsələn, çor bucaqdır. Bu ümiyyətcə çor bucaqdır. Yəni ümiyyətcə islatmur civə və Bu sait bucaqdır. Sərti gərilmə əmsalı kiçik olan, dağılınan təsirdən qüvvə kiçik olan deməkdir və bunun deməli islatma xüsiyyəti daha çoxdur. 1 su oldu, 2 aseton, 3 civə A variantıdır. Cədvəllə bir yerdə də baxa bilərsiniz. Olucusu su. Sürətin proyeksiyasının zamana xaslıq qrafiki şəkilləşdirmə olan cisim 1 2 3 nöqtələrinə uyğun təcilin proyeksiyası arasında hansı münasibət doğrudur? Təcilin düsturunu yazsaq, a = v - v0 / t-dir. Sıfır burada bir alfa bucağı götürsək, a = tan(alfa)-dır. Və eyni xəttin üzərində olduqları üçün təcilləri bir-birinə bərabərdir. a1 = a2 o da bərabərdir a3. Bu ümumiyyətə yeyinləşən hərəkətdir. Yeyinləşəndə də təcil eyindir. 11. Sıxlığı 0.5 qram/kub santimetr olan şəkildəki taxta parçasının üst hissəsindən radius 2 santimetr olan yarımkürə formasında bir oyuq açılır. Açılan oyuq sıxlığı 4 qram/santimetrın kubu olan maye ilə tamamilə doldurularsa taxtanın kütləsi necə? Neçə qram artar? oyuq açılmadan taxtanın kütləsi m-dir. Belə yəziram bura. Və açılan oyuğun həcmini tapanda v = normalda kürənin həcmi 3/4 pi r kubudur. Bu 2-yə bölündüyünə görə 3/2 pi r kubudur. Və buradan çıxarılan taxtanın kütləsini tapsam m taxta bərabərdir ro taxta, yəni 0.5 vurulsun 3/2 vurulsun. 3 vurax R2-dir. 2-nin kubu 8. 3 ilə 3 getdi. 2-ni 0.5-ə vura bilərəm. 1 cavab oldu 8 qram. Yəni 8 qram taxta çıxarıldı. Və əlavə olaraq mayenin kütləsini tapsam, bura m maye yazıram. Bu bərabərdir. Həcm eyni olduğuna görə 3/4 vurulsun. 3 vurulsun. 8 vurulsun, amma mayenin sıxlığı 4-dür. 3 ilə 3 gedir. Deməli 4 dəfə 4 bərabər 8, 8 səkkizə vurulur 64 qram. Üstə gəl 64. Taxtanın ilkin kütləsi m idi. 8 çıxdıq, 64 üzərinə gəldik. Deməli 56 qram artmış oldu. Çox fərqli suallardan biridir. Kürənin həcm düsturundan istifadə edirik. Sadəcə burada yarım kürə olduğuna görə 3/4 pi r kubun 2-yə böldük oldu 3/2 pi r kub. Öncə çıxarılan taxtanın kütləsini tapdım. Taxtanın sıxlığı 0.5 olduğuna görə 8 qram taxta çıxarılıb. Mayenin sıxlığı 4 olduğuna görə 64 qram mayə gəlib. İstəsəz həcmi tapıb elə birbaşa fərqə görə ə, deməli vurardınız. Həcm eynidir, çünki çıxarılanla dağıl olan həcm eynidir. Vurardınız 4 * 0.5, yəni 3.5-ə yenə verərdi 56. Amma mən ayrı-ayrı tapdım çıxarılan taxtanın kütləsi budur. 8 qram taxta oyulub çıxarılıb. Əlavə olaraq məyinin kütləsi 64 qramdır. Buna görə də taxtanın kütləsi 56 qram artıb. Qodu çıx. Tranzistor kollektor dövrəsində cərəyan sıxlığı 16, bazada da 3-dür. Emit dövrəsində cərəyan sıxlığını tapın. Tranzistorun düsturunu bilirik ki, i emitdir bərabərdir i baza + i kollektor. Sadəcə bunları topluyuruq. 16 + 3 cavab olur 19 milli amper. Ümumiyyətcə tranzistor dəyişən cəryan rəqslərini gücləndirmək üçün istifadə olunur və tranzistorun sxemi bu şəkildədir. 3 hissədən ibarətdir. Emitdir, baza, kollektor. İş prinsipi də p keçidə əsaslanır. 13 ürünün uğumunu müəyyən edir. Naqilə axan cərəyan şiddəti şəkil müstəvisinə müsahidəçi olurdu, yəni nöqtədə. Belə olanda bilirik ki, induksiya sağdəqirəvin əksinə dönür, sağdəqirəvin əksisdirsə toxunanı çəksək, A-da toxunan düşəcək belə, C-də toxuna. Bu istiqamətdədir, B-də isə belə. Kompas əqrəbləri üçün uyğunluğu müəyyən edəcəyik. Kompas əqrəbi hər zaman induksiya ilə parallel dayanır. Məsələn, A nöqtəsində kompas əqrəbi belə dayanacaq. C nöqtəsində kompas əqrəbi bu xəttə paralel, yəni bu şəkildə dayanacaq. B-də isə kompas əqrəbi bu şəkildə. Və oxun istiqaməti hər zaman N olur, yəni şimal. NS, N, S və NS. Uyğunluğa baxsaq, 1-ə, A nöqtəsinə uyğundur. A variantı. 2-yə, yəni B nöqtəsinə uyğundur. C variantı. 3-ə hə, C nöqtəsinə uyğundur E variantı. Oldu ACE. Yəni E variantı. 14-cu sual. Üfüqi vəziyyətdə yerləşdirilmiş silindrin hər iki ucu bağlıdır və silindrin içərisində sürtünməsiz hərəkət edən porşen tarazlıqdadır. Bu yuxarıdakı cümlə bizə nəyi verəcək? Tarazlıqdadırsa, deməli burdakı təzyiq, buna P1 deyəcəm, burdakı təzyiqə P2-yə bərabərdir. Və su bundan sonra deyir ki, porşenin bir tərəfində 16 qram oksigen qazı var, yəni 1-dədir bu. Digər tərəfdə 32 qram helium qazı var. Buna əsasən silindrin içərisində oksigeni tutduğu həcmir, heliyumu tutduğu həcmə nisbətin tapın. Yəni V1 bölünsün V2-ni axtarırıq. Burada Mendeleyev-Clapeyron tənliyindən istifadə eləyəcəyinsən. PV bərabərdir nuRT-dən. Buradan P-ni tapsaq, P bərabərdir nuRT bölünsün verdi. Ve P1 beraber P2 olduğuna göre şartı tarazlıktan götürdük. P1'in yerine yazırıq. nü 1 RT bölü V1 beraber N2 RT bölü V2. Yi. İki taraftan RT'leri apardım. Belə bir ifadə qaldı. nü 1 bölü V1 beraber N2 bölü V2. Ye. Yani nü 1 V2 beraber N2 V1'e. Maddə miqdarı ilə həcm düz mütənasibdir. Və maddə miqdarında düsturunu bilirik ki, n = kiçik m bölük böyük mdir. Buna görə V1/V2-ni yazırıq n1/n2 kimi. n1-in yerinə 16 qram oksigendi, molyar kütləsi 32-dir. 16/32. n2-nin yerinə isə 32/4. Yuxarı verir 1/2, aşağı verir 8. 1/2 də 8-ə böləndə cavab olur 1/16. A variantı. Birincisi tarazlıq halı dediyinə görə təzyiqləri bərabər götürdük, yəni sağdakı təzyiq soldakınə bərabərdir. Mendelev-Clapeyronun təzyiq düsturunu tapdıq, nu/V və bərabərləşdirdik. nu1/V1 = nu2/V2 aldıq ki, maddə miqdarı həcmlə düzmütənasibdir. Buna görə V1/V2-ni tapanda nu1/nu3-ü yazdık. nu1 oksigen üçündür bol miqdarı 16 bölük 32-dir. 2 helium üçündü 32 bölük 4-dür. Və cavab da oldu 16/1. 15. Şəkildə eyni müstəvis zəhddə olan qiymətlə bərabər 4 qüvvə verilmişdir. Bu qüvvələrdə deməli hər biri 8 N olarsa əvəzləyicini hesablayın. 1-ci. Bu F-i nəzərə almıram. Burda diqqət edirsinizsə aralarındakı bucaq içində də 2 alfa var. 2 alfa orada, 2 alfa da burda. Və bulara F1, F2, buna F3 desəm, F1-nə F2-nin əvəzleyicisi F3-ün əksini olacaq. Ona görə də F3-nə bir-birin kompensasiyadır. Yəni bir-birini sıfırlayır. Məsələn, burda 8 var, bura 8-dir, bura da 8-dir. Və bunların əvəzleyicisi F üçün əksin verdiyinə görə bir-birini sıfırlayacaq. Bir tək qalır, F qüvvəsi, F qüvvəsinin də modulu 8 N olduğuna görə cavab olacaq 8. Yəni bir dənəsi qalır. 3 dənəsi bir-birini sıfırlayır. 16. Mayədə üzən cisim mayəyə batan hissəsinin həcmi 6 kub metrdir. Cismin tam həcmini tap. Burda batan hissəsini tapanda batan hissə rocisim bölünsün romaya vurulsun v cisimdir. Bunu nəzərə alsam cismin sıxlığı verilib 400 bölünsün 600 vurulsun v cisim bərabərdir 6-ya. İxtisar aparanda burdan alıram ki 4 v cisim bölünsün 6 bərabərdir 6-ya 4 v cisim bərabərdir 36. V cismi bərabərdir 9-a. Cismin həcmi 9 kubmetrdir. Cisim 9-dur və bunun, deməli, 3də 2-si batıb. Batan hissənin radiusu ro ilə romanyanın mayenə tapırıq. 400-ü də 600-ə böləndə 3də 2 verir. 17. Radio vericis antenasında cəryan şiddəti 2 sinüs 16t qanunu ilə dəyişir. Bu zaman şüalanın elektromaqnit dalğasının uzunluğunu təyin edin. Radyal qolların yayılma sürəti C bərabərdir lambda nüdü, yəni lambda-nı tapanda lambda bərabərdir C bölünsün nü. Burdan görürük ki, omega bərabərdir 18-dir. Omega bərabərdir 18 və omega bərabərdir 2 pi nü olduğuna görə nüdü tapanda omega bölünsün 2 pi 18 bölünsün 2 pi, yəni 6 cavab olur 3. Gətirib burada C-nin yerinə 3 * 10^8 / 3 = 10^8 metr ya da 100 megametr. Mega, mega 10^6-dır. D variantıdır. Diqqət lazımsa burdan C bərabərliyin tapdığıdan, lambda-nı tapdım, C bölünsün nü və nü-nü də tapmaq üçün omega = 2π nü-dən istifadə etdik. Omega-sı 18-dir. 18 Sabit temperaturda hava qabardığı gölün dibindən səthinə qalxarkən həcmi 1.5 dəfə artırsa, gölün dərini neçə bərtildir? Bu tip suallarda gölün dibindəki təzyiqi P1 götürəcəyəm. P1 bərabərdir P atmosfer üstə gəl roJ h gölün dibindəki təzyiqdir. P2 bərabərdir P atmosferdir. Və temperatur sabitdirsə, Mendeleev-Clapeyronə görə burda P1/P2 bərabərdir V2/V1-dir. Bu da bərabərdir 1.5. Həcm 1.5 dəfə artıb. O da yazacağam P1-in yerinə. P atmosfer üstəgəl rhoh / P atmosfer = 1.5-ə. Həcm 1.5 dəfə artıbsa, deməli təzyiq 1.5 dəfə azalır. Çarpaz buranda P atmosfer üstəgəl rhoh = 1.5 P atmosfer və burdan h-ı tapsaq H bərabərdi 0.5 p atmosfer 1.5-dən biri çıxdım 4-ünsün roji. Kəmətləri yerinə qoyanda 0.5 vurulsun p atmosfer 100 kilopaskaldır. Yəni 100000 bölünsün rosu 1000 di, j-si də 10. 4 sıfır aparırıq. Cav olur 10 vur 0.5, yəni 5 metr dərni 5 metrdir. Buna görə də, yəni dibdəki təzyiq üstdəki təzyiqdən 1.5 dəfə çox olduğuna görə, qabarıq yuxarı qalxdıqca həcmi artır. Mendeleev-Clapeyron üçə yazdıq P1/P2 = V2/V1, P1. təzyiqlə həcm tərs mütənasibdir, ya da Boyle-Mariotte qanununa görə. Çünki sabit temperatur deyir. Və P1-i götürdük, tam təzyiq P atmosfer üstə qal roje H, P2-ni götürdük P atmosfer düsturda yerinə qoyduq burada və tapdıq ki, dərinlik 5 metrlidir. 19. Düz xəttlə hərəkət edən A sürət, El -el, və B cisimlərinin sürət proyeksiyasının zamanla əlaqəsi qrafiki verilmişdir. Belir Venn diaqramı müəyyən edəcəyiniz. Yeyinləşən hərəkət edir. Sürətin artdıqca yeyinləşir olur. Ona görə bu hər ikisinə aiddir. Kisi də yeyinləşir. Verilmiş zaman müddətində yola nəzərən orta sürəti böyükdür. Bu kvadratik formada artana aiddir. 2-dir. Çünki digəri də kiçikdir deyir bu bura etdi. 1-ciyə sabit təcilə keçir. Sabit təcilə olan 1-ci idi. Artan təcilə keçir. Bu isə 5-ci idi. Sabit təcil olduğunu hardan bilirik? Burdan a'nı tapanda v bölünsü t-ni tapacaq. V sabit verəcək. Amma burada kvadratikdirsə, deməli burada v = a t kvadratıdır məsələn. 3 4 1 2 5 1 saniyə yayınaşan hərəkət verilmiş zaman anında yola nəzərən orta sürəti hə aydındır Yola görə orta sürəti daha böyükdü məsələsin bu fiqurun sahəsinə görə baxacaq. Mən buna diqqət eləməmişəm. Səf sürəti çox artdığına görə belə götürdüm. Bu böyük kiçik məsələsin. Deməli yola görə orta sürəti tapanda yol bölünsün zamanda eyni zaman olduğuna görə birinciyə getdiyi yol bu üçbucuğun sahəsidir. İkinciyə getdiyi yolsa bu əyri xəttli cismin sahəsidir. Sahə baxımından bu S1, bu S2-dir. Görürsüz ki S1 böyükdür S2-dən. 1-ci daha çox yol getdiyinə görə 1-cinin yola görə orta sürəti daha böyükdür. Ona görə 2 burdadır. 2 4 3 də burdadır. 1 3 5 C variantıdır. 20-ci sual. Eyni cütləli XY maqnitləri K və L iplərindən vasitəsilə şəkil 1-də göstərilən kimi asılmışdır. L ipindəki gərilmə qüvvəsi 0 olur birinci halda. Birinci halda L ipindəki gərilmə qüvvəsi 0-dırsa burdan istifadə edib nəyi tapa bilərik? Burdan diqqət edirsinizsə NS-dir. Bunu maqnit yuxarıya doğru çəkir, F maqniddir və burdakı cismi aşağıya doğru ağırlıq çəkir. Alırıq ki, F maqnit = mg-yə Belə yəni, magnet qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Əgər maqniti şəkil 2-ci kimi asılarsa, TK/T-ni tapın. Öncə L-dəki gərilməni tapmalıyıq, yəni bu TL-dir. T-ni Tl tapanda bu maqniti aşağıya doğru MJ çəkir. Üstəgəl NN olduğuna görə maqnit də aşağıya doğru itəliyir. F maqnit də aşağıdır. Ona görə TL = F maqnit / MJ Əgər maqnitin də MJ olduğunu bildiyimizə görə, birinci dən bunu müəyyən etmişik. Bu verir 2 MJ. Yəni sırf L nöqtəsindəki gərilmə 2 MJ-ə bərabərdir. Bir yükün öz kütləsinə yaratdığı ağırlıq, bir də ki, maqnit itələdiyinə görə yaratdığı maqnit qüvvəsi. Maqnitlər bir-birini itələdiyinə görə bu maqnit də yuxarıya doğru F maqnitin itələnir, amma ağırlıqla aşağıya doğru dartılır. Da TK-nı tapsam, TK bərabərdir MJ çıxılsın F maqnit üstəgəl MJ üstəgəl F maqnit. Diqqət edirsinizsə F maqnitlər bir-birini tarazlaşdırır. Biri aşağı, biri yuxarıdır. Bu da verir 2MJ. Deməli bu halda hər iki ipdə gərilmə eyniləcək və nisbət də olacaq 1. C variantı. Burda məsələ odur ki, 1-ci şəkildəkiyə görə şərtdə vermişdi ki, bir ə, deməli Gərilmə 0 olur bir dəca halda. R-dəki gərilmə 0dsa, bunu aşağı çəkən ağırlığı yuxarı çəkən çünki SN-dir, cəzb olunmur, maqnitə bərabərləşdirirdi. F maqnit MJ-dir. İkincidə L nöqtəsini tapanda ikisini topladım oldu 2 MJ. Əslində bu F maqnitlər bir-birini tarazlaşdırdığına görə K nöqtəsinə düşən yalnız ağırlıq qüvvəsi olur. Ona ilə ona görə ilə birbaşa 2 MJ yaza bilərdi. Gərilmələr eyn olduğu üçün nisbət oldu 1. 21. Fokus məsafəsi f olan çökük güzgü üzərinə göndərilən bir işıq şüasının yolu göstərilmişdir. Bizə deyir ki bu əsasən K və L nöqtələrasındakı məsafəni tapın. Burda cisim məsafəsinə baxsaq, d = 1.5f-dir

və bizdə də L-n K arasında məsafəni istədiyinə görə, yəni istədi budur. D F çıxılsın D F çıxılsın D F-i yerinə yazırıq. 3F - 1.5F cavab olur 1.5F. C variantı. Deməli bu sualda ilk olaraq cisim məsafəsin buradan şura düşdüyünə görə L götürdüm, yəni 1.5F və Çəki güzgünü düsturunu istifadə edirəm, tapdım ki F 3F-dir. K-sı da 3F-dir. 3F-nə də 1.5F arasında məsafə 1.5F-ə bərabərdir. 1.3 Sabit sürətlə şəkildə kimi parallel yollarda qarşı-qarşı hərəkət edən K və L avtomobilləri aralarında məsafə 300 metr olduğu və sabit təcilə yavaşlamağa başlayırlar qonun təcili 1 m/s-əcəcəti 1.5 olarsa buna əsasən hər çaxdan bir dayandıqda aralarındakı məsafə neçə metrdir? S tormozu tapsaq, S tormoz 1-ci üçün bu yerdəki bura k yazıram. K-nın sürəti 20-dir. V0-ın kvadratı bölək 2a-ya görə 20-nin kvadratı 400 bölünsün 2. Bu bərabərdir 200 metr. K dayanana qədər 200 metr gedəcək. El üçün tormoz yolunu hesablasam SL el bərabərdir Elin sürəti 30-dur. 30-un kvadratı 900 bölünsü 1.5. 2 vurax 1.5 3. Bu da 300 metrdir. Yəni biri 200 metr gedib dayanacaq, o birisi 300 metr gedib dayanacaq. Aralarındakı məsafə 300 olduğuna görə başlanğıcda məsələn bu çatacaq deyək ki bura. Bunu 3 bərabər hissəyə bölürəm. 100, 200, bu da 300 olsun. K bura çatacaq, digəri isə çatacaq bura. Yəni L isə bura. Və aralarındakı məsafiyə baxırıq. Aralarındakı məsafə olacaq 200 metr. Çünki əvvəldə 300 metr var idi bayarlarındakı məsafə. Sonra biri 200 torbuzdan sonra 200 metr. Məsələn, L 200 metr irəli getdi, L çatdı bura. K 300 metr bu tərəfə getdi və beləcə aralarındakı məsafə olur 200 metr. K çatır elə. Daha doğrusu L çatır K-nın olduğu yerə, bura çatır. K-sa 200 metr qabaqda olduğuna görə aralarındakı məsafə 200 metrdir. Ədəd oxu kimi baxa bilərik. K buradan başladı, geldi 200 metre, el buradan başladı, geldi kanun olduğu yere. Ve böylece ikisi arasındaki mesafe K buradadır, el de burada, aralarındaki mesafeyle 200 metredir. Ya da belə fikirləşin. önce aralarındaki mesafe 300 metreydi... Elinin osta tormoz yolu 300 metrdir. Yəni el tormozlayıb gəlib çatır qanun olduğu yerə. Kaisa tormozlayıb 200 metr idrəli getdiyinə görə aralarındakı məsafə olur 200. 24. Naqil çərçivədən keçən maqnit sahəsinin dəyişmə sürəti 4 dəfə azalarsa, induksiya həqiqətən necə yaranır? Epsilon i = L * delta i / delta t və yaxud da ki, bu özözəndə induksiyadır. Epsilon i =- delta phi / delta t. -dir. Yəni maqnit sahənin dəyişmə sürəti ilə düzbü tənasübdür. 4 dəfə azalarsa 4 dəfə azalır. D variantıdır. Artanda artır, azalanda azalır. 1b4. Radiusu r1 = r, 2r olan disklər qarışla birləşdirilərək fırladılır. B nöqtəsi müəyyən müddətdə yer dəyişməsi 4r-dir. B nöqtəsinin radiusuna baxıram, 2r-dir. Yer dəyişməsi 4r-dirsə, deməli bu 1/2 periyot deməkdir. Çünki içində bir periyodda yer dəyişmə olur 2R. Er. 2 vurulsun 2R-də er bizə verir 4R. Er. Burda belə çıxır ki, B 1/2 dövr edib. Və dövrlərin sayı radiusla tərs müntəzib olduğuna görə B 1/2 dövr edəndə A 1 tam dövr edəcək. Yəni bu əgər R/2 dövr edirsə, bu N dövr edir. Çünki R-dir, bu da 2R-dir. Qarşılı oturmada radiusu kiçik olan dövrlərin sayı böyük. A nöqtəsinin həmin müddətdə yer dəyişməsini tapsaq 0-dır. Çünki A nöqtəsi həmin müddətdə 1 tam dövr edib, tam dövr etdiyinə görə yer dəyişməsi olur 0. Biz burada nəyə diqqət elədik? B-nin radiusu 2R-dir. Yer dəyişməsinin 4R er olması üçün yarım dövr etməlidir. B yarım dövr edəndə A tam dövr edir. Tam dövrdə də yer dəyişmə 0-a bərabərdir. 25. Üç miqdarlar üzərinə yazılmış kürələrlə qurulu sistemlər şəkildəki kimi tarazlıqdadır. Yaylar eyni sərtlikdədir. Sürtünmə nəzərə alınmır. Sət dielektrikdir. Şəkil 1-dəki yayda E qədər enerji toplanarsa, şəkil 2-dəki yayda nə qədər enerji toplanar? Öncə şəkil 1-dəki yaya baxırıq bilirik ki bunlar bir-birlərini cəzb edirlər çünki biri müsbət, biri mənfidir və cəzb edən qüvvəyə baxsam burdan F bərabərdir K Q1 Q2 bölək R kvadratıdır R-in də yerinə 2D qoyacağam. Yəni K vurulsun Q vurulsun 4^3 4Q. 4^3 kvadratı bölünsün 4D kvadratı. Qüvvə olur K Q kvadratı bölək D kvadratı. İkinci halda qovəyə baxsam F2 bərabərdir K vurulsun 3Q vurulsun 2Q bölək D kvadratı 2 3-ə vurulur bu elə 6K kvadratı bölək D kvadratı. Yəni ikinci halda qovə 1-ci dəkindən 6 dəfə çoxdur. Və ə, bir saniyə baxaq burada sürtünmə nəzərə alınmır. Potensial enerjində düsturunu yazsaq, ye potensial bərabərdir f kvadratı bölünsü 2k-dır. Əgər f 6 dəfə çox olursa, bunun potensial enerjisinin kvadratı dəfə, yəni 36 dəfə çox olacaq. Sərtliklər eynidir. 1-ci halda ye1 bərabərdir əgər f kvadratı bölə 2k-dırsa, 2-ci 6 f kvadratı bölə 2k-dır, yəni 36 f kvadratı bölə 2k-dır. Klon qüvvəsinin düsturuna gördük ki, ikinci halda qüvvə birinci dəkindən 6 dəfə çoxdur. Və qüvvə 6 dəfə çox olursa, potensial enerji kvadratı dəfə, yəni 36 dəfə çox olacaq. 26. Elektrik tutuma verilən kondensatorlar deməli Qurulu dövrdə kaka nəzatorun uzlarındakı potensiallar fərqinin el ucunda, elin uzlarındakı potensiallar fərqinə olan nisbətini tapın. Ümumi gərginlik 150-dir və bu dövrənin tutumunu hesablasaq 3 ilə 6 ardıcıldır. 3 * 6 / 9 bu verir 2. 2-nin üstə 4-cəllik 6C. 6C burada, yəni elə bilin ki, bu şəkildə birləşib 4C burdadır, 6C də burdadır. Və 150 bunlar arasında ters nisbətdə bölünüb ümumi 10 oldu. 150-ni bölürük 10-a, cavab olur 15. Amma ters mütənasib olduğuna görə 15 vurax 4, yəni 60 burdadır. 90-sa burda. Burdan gördük ki, k-ya düşən gərginlik 90-dır. Yəni uk = 90. -ı. Digərində isə 60 burdadır. 60 da yuxarı hissədədir. 63-nə 6 arasında paylanıb. Sadəcə bunu bilirik ki, burda əgər x-dirsə, burada 2x-dir. Ona görə yazıram 3x = 60-a və x = 20-yə. 20, 20 burdadırsa, 40 da burdadır. Buna görə yazıram ki, u = q / c-dir. Yəni tutumu çox olanın gərginliyi az olur. Baştan üzərindən bir də gedirəm. Öncə bu böyük hissənin tutumunu hesabladım. Bunu belə tapdım. 3 * 6 = 18 / 9 verdi 2. 2 ilə 4 paraleldir, verdi 6C. 4 ilə 6C arasında 150-ni böldüm tərsi nisbətlə. Ona görə 60 bura düşdü, 90 da bura. UK 90-dır. Sonra 60 burada, 60 da yuxarıdadır. 60-ı 3 ilə 6 arasında böldüm tərsi nisbətlə. 6-ya düşdü 20, 3-ə düşdü 40. Beləcə UL da oldu 40. Və bizdən UK bölək UL istədinə görə 90 bölünsün 40 cavab verir 9 bölünsün 4. A variantı. 27-ci sual. X oxu istiqamətində yayılan enli dalğanın mühit zəricikləri K və L nöqtəsində hansı istiqamətlərdə rəqs edirlər? Burdan Rəks istiqamətini çəksək yayıma istiqamətinə perpendikulyar olmalı. Bu şəkildə rəks edirlər. Bu da aşağıdadır. Burdan sonra başlayır əs təqəsi aşağı keçməyə. Eyni ilə burdan sonra yuxarı keçir. Oxların istiqamətinə diqqət eləyirsə, K nöqtəsində y oxunun əksinədir, eyniylə L nöqtəsində də y oxunun əksinədir. Yəni həm K nöqtəsində, həm də L nöqtəsində y oxunun əksi istiqamətində yayılacaq. V variantıdır. 180-ci sual. Şəkildə eyni radiuslu elektrik keçirici kürələri birləşdirən naqillər üzərində açar bağlandıqda hansı kürələr arasında ox istiqamətində yük keçəcək? Yüc ümumiyyətcə mənfi ola bilərik ki, elektronlar artıqdır, burada da elektronlar əksikdir. Elektron çox olan yerdən az olan yerə gedəcək. Ona görə də elektron bu şəkildə gedər, birə aid deyil. 3-cüyə baxsaq, hansının yükü azdsa azdan çoxa doğru yönəlir və xətt azdan çoxa doğru yönəlir, çünki elektronlar əks istiqamətdə gəlir. Ona görə bu ikinci doğrudur. Eylilə 3-cü də doğrudur. Cavab 2 və 3 E variantıdır. İntensivliyi bilirsiz ki, müsbətdən mənfiyə yönəlir. Bu da axının əksidir. Yə elektronların axınının əksidir. Bizə deyir ki, hazırda açar bağlanarsa, kürəlasına ox istiqamətdə yük keçər. Burada məsələn yük daha azdı, burada daha çoxdu. Ona görə də bu buna paylandığına görə burdan yük digərinə keçəcək. 29. Liftin matoru 130 kq kütləli lift içərisində 70 kq işlədən adam ilə 2 m/s sabit sürətlə qaldırılır. Liftin gücü neçə wattdır? Burda gücü bilirik ki, güc iş bölünsün zamandır və n bərabərdir a bölünsün t. a-nı yerinə yazırıq mj h bölünsün t. Bu da bərabərdir mj vurulsun v-yə. mj dediyimiz yüklə cisim bir yerdədir, yəni 200 ikisi bir yerdədir. 200 vurulsun 10 vurulsun 2dir. Cavab olur 4000 watt. E variantı. Dikkət etdik, gücün ə, sadəcə A bölünsün T düsturunu istətdik. A-nın yerinə MJH yazdık, H bölünsün T-nin də yerinə V yazdık oldu MJV, yəni FV. 30-cu sual. Verilmiş nöqtəyə çatan iki kurent dalğanasının rəq amplitudu 2A və 5A-dır, yollar fərqi yarımdalığa uzunluğunun 3 misli olarsa, yəni delta R bərabərdir 3 vurulsun lambda bölü 2. Bu da 1.5-dir. Bu minimum şərtidir. Minimum olanda amplitudlar çıxılır. Ona görə də y üçün a bərabərdir a2 çıxılsın a1 5a-da 2a-nı çıxırıq. Cavab olur 3a. C bənd. Əgər maksimum şərt olsaydı toplanardı. Maksimum şərtdə tam sayı da yarım dalğa uzunluğu olanda, yəni cüt ədəd olanda olur. Minimum bu şərt olduqdaisa çıxılır. 31. Kütləsi m olan cisim yer səthindən h hündürlükdə, deməli yer səthindən h hündürlükdən k nöqtəsinə sərbəst buraxılır. Bu əsasən cismin kinetik enerjisinin düşdüyü kiçik h-dan aslılığı, yəni böyük h-dan atılır, kiçik h-dan aslılığı. Kinetik enerjinin düsturunu yazsaq, ye, kinetik bərabərdir m v kvadratı bölü 2-dir v = √3çətə 2jh. -dir. Bu da bizə verəcək n vurulsun 2jh bölünsün 2yə. kvadrat olduğuna görə kök getdi. Diqqət edirsinizsə kinetik enerji düşdüyü hündürlükdən, yəni h hündürlüyündən düz asılıdır. T bəndidir. Nə qədər çox düşərsə kinetik enerjisi də o qədər çox olar. 32. Doğru ifadələri müəyyən edin. Verilmiş kütləli ideal qaz üzərində aparılmış prosesdə təzyiq-temperatur qrafiki verilmişdir. Burada ə, proseslərin adlarını da yaza bilərik. Məsələn, DC hissəsi izobardır. İzobar qızma ya da genişlənmə deyə bilərik. BA hissəsi də izobardır. Amma bu izobar soyuma ya da sıxılmadır. Çünki temperatur azalır. AD hissəsi izoxor qızma, bu isə izoxor soyuma. Məsələn, BI hissəsində prosesində qaz müsbət iş görür. Bu yanlışdır. Çünki qazın müsbət iş görməsi üçün həcmin artması lazımdır. Yəni müsbət iş görülən DC hissəsidir. Bu birinci burada yanlışdır. Sonra, deməli AD prosesində qaz mənfi iş görür. AD prosesinə baxırıq. AD izoxordur. İzoxorda ümumiyyətcə iş görülmür. 2 də səhvdir. 1-in və 2-nin olduğu cavabları atırıq. Beləcə cavab alınır ki, C variantıdır. Və yaxt üzərinə getsək, CB prosesində qazın daxili enerjisi azalır. CB-yə baxırıq. İzoxor soyumadı. Soyuyursa temperatur azalır. Temperatur azalırsa daxili enerji azalır. Bu doğrudur. DC prosesində qaz ətrafdan istilik miqdarı alır. DC-də izobar qızmadır. Qızmadırsa kənardan istilik alır ki, qızır və həmçində iş də görür. Ona görə bu da doğrudur. AD prosesində qaz ətrafa istilik miqdarı verir. Deməli AD prosesinə baxırıq. AD izoxor qızmadır. Qızırsa istilik miqdarı alır, soyuyanda verir. Ona görə 5 də yanlışdır. BA prosesində qazın daxili enerjisi azalır. PA izobar soyuma olduğuna görə bəli azalır. Temperatur artanda daxili enerji artır, temperatur azalanda azalır. Cavab oldu 3, 4 və 6. Əslində 1-in 2-nin yanlış olduğunu anlayandan sonra cavab çıxır. 33. Bu da olimpiadlar üçün önəmli suallardan biridir, yəni model suallarda da belələri var. Bir müddənd digərinə keçərkən mexaniki dalğanın müəyyən anda zərrəciklərinin yer dəyişmə məsafəsinin, məs yer dəyişməsin məsafədən asılı qrafiki verilmişdir. 1-ci müddətdə dalğanın tezliyi 50 Hz olarsa, 2-ci müddətdə dalğanın sürəti və tezliyi nə qədər olar? Öncə burdan 50 Hz dəyişilməz olaraq qalır, çünki dalğa bir müddətdən başqa müddətə keçəndə tezliyi sabit qalır. ν1 = ν2. Tezlik period dəyişmir, dəyişən dalğa uzunluğu və sürətidir. Və dalğa uzunluğuna baxsaq, birinci mühiyyətdə dalğa uzunluğu budur. Bu qırmızı xəttə çəkirəm lampda. Yəni lampda bir bərabərdi 4 metr idi. İkinci mühiyyətdə dalğa uzunluğuna baxsaq, ikinci mühiyyətdə dalğa uzunluğu məsələn burdan bura qədər götürürəm. Lampda ölçü bərabərdi 7-dən 5-i çıxdıq 2 metr. Dalğa uzunluğu 2 dəfə azalırsa, deməli sürəti də 2 dəfə azalır. Birinci bütdə tezliyi 50dirsə V1-i tapanda V bərabərdir λ-ta 1 nüyüdür. Yəni 50 vurulsun 4 bərabərdir 200. Birinci bütdə sürəti 200dür. İkinci bütdə V2 bərabərdir λ2 vurulsun 50 2 vurulsun 50 bərabərdir 100. İkinci bütdə dalğa uzunluğu 2 dəfə azaldığı üçün sürəti də 2 dəfə azalır. Yəni sürəti olacaq 100 Tezlik isə dəyişilməz olaraq qalır 50 Hz-dir. E variantı. Tezlik ona görə dəyişmir ki, ümumiyyətlə bir mühitdən başqa mühitə keçəndə tezlik, period sabit qalır, dəyişən sürəti ilə dalğa uzunluğudur. Dalğa uzunluğu 4-dən 2-yə gəlib, 2 dəfə azaldığı üçün sürəti də 2 dəfə azalıb olur 100. 200-dən 100-ə gəldi. 34. Hidrogen atomu 2 enerji səviyyə ikinci enerji səviyyəsindədir. Yəni burdadır. Onun uda biləcəyi ən uzun dalğanın şüalanma ən uzun dalğalı şüalanma kvantı nənərsini təyin edir. Udaq yuxarı çıxa bilər və ən uzun dalğa dediyi ən qısadır çünki 2 dənə uda bilər 1 və 2 amma ən uzun dalğa dediyinə görə biri götürür. Və burda E1 = -1.5 - (-3.4) Burdan da 3.4 - 1.5 3.4-dən də 1.5 çıxanda cavab olur 1.9 elektron volt. Ümumiyyətcə bir səviyyədən digər səviyyəyə keçəndə udduğu və ya şoğalandırdığı fotonun enerjisini tapmaq üçün enerjilər fərqini tapmalıyıq. Və bizə ən uzun dalğa dediyinə görə biz ən qısa keçidi götürürük. Birinci udma dediyinə görə yuxarı qalxmalıdır. Yəni aşağı düşəni yox. 2-dən 3-ə, 2-dən 4-ə keçənəyə baxarıq, baxırıq. Əgər xətt daha qısadırsa onun enerjisi, tezliyi böyük dalğa uzunluğu isə kiçikdir. Burda da bizdən ən uzun dalğa dediyinə görə ən qıssanı götürürük, yəni ən yaxına keçən. 35. Çox maraqlı suallardan biridir. Kütləsi m olan cisim ölüm ilcəyini k nöqtəsindən sərbəst buraxılır. L nöqtəsindəki və m nöqtəsindən keç cismə etdiyi reaksiya qüvvələrinin cismi ölü bir ceyinə L və M nöqtəsində keçərkən ilcəyə cismin etdiyi reaksiya qüvələrinin nisbətini tapın. Öncə bunun başlanğıcdakı enerjisinə baxsaq, başlanğıcda yalnız potensial enerjisi var. Bu da 4 mj rdir. Bu nöqtədə hamsı çevrilir kinetik enerjiyə. Yəni yazırıq ki, yekinetik bərabərdir 4 mj r-ə. Və Burda iki qüvvə təsir edir. Aşağıya doğru bir mərkəzdən qaçma qüvvəsi, mərkəzdən qaçma qüvvəsinin düsturu m v kvadratı bölünsün r-dir. Bunu kinetiklə əlaqələndirsəm, fr bölünsün 2 olacaq. Yəni kinetikin düsturuna əlaqələndirib burdan v-nin yerinə jr yazanda olur mjr 1 saniyə Bu nöqtədə öncə qüvvələri qeyd eləyib aşağıya doğru bir mərkəzdən qaçma qüvvəsi var, mv kvadratı bölünsünir, bir də ki, mj var. Bunu kinetik enerjinin düsturuna bərabərləşdirirəm, mv kvadratı bölünsünir 2-yə. Hər tərəfi 2-yə vursam, burdan alıram ki, mv kvadratı bərabərdir 8 mj r-ə və evve kvadratı bölünsün r bərabərdir 8 mj. Yəni sıfır l nöqtəsində aşağıya doğru çəkən qüvvəni tapsam, reaksiya qüvvəsi n l bərabərdir mj üstəcən mv kvadratı bölünsün r. mv kvadratı bölək r də 8 mj olduğuna görə olacaq 9 mj. L nöqtəsində 9 mjdir. M nöqtəsinə baxsaq, öncə M nöqtəsindəki enerjini, kinetik enerjini tapmalıyıq. Burda enerji saxlanma qanununa görə R qədər yuxarı qalxıb, yəni yek kinetik bərabərdir 4 MJR - MJR. Bu da bərabərdir 3 MJR-ə. Tam enerjidən çıxdıq potensial enerjini, R qədər qalxıb qaldı kinetik enerji. Bu 3 mg-i də bərabər elirəm mv kvadratı bölünsün 2-yə. Yenə burdan alırıq ki m v kvadratı bölünsün r bərabərdir 6 mg. Yəni burdakı mərkəzdən qaçma qüvvəsi artıq 6 mg-ə bərabərdir. Burda ağırlıq qüvvəsi aşağı olduğuna görə reaksiya yaratmır. m nöqtəsindəki reaksiya güvəsi oldu 6 mj. Və bizdən də n bölək l-i istədiyinə görə yazırıq 9 mj bölünsün 6 mj. 9-u 6-ya böləndə cavab olur 1.5. B bəndidir. Bu aşağı hissə biraz çox qarışıqlıq oldu, üzərində qeyd eləyim. Aşağıya doğru bilirik ki, cisimləri burada l nöqtəsində ağırlıq qüvvəsi çəkir. Əlavə olaraq bir də mərkəzdən qaçma qüvvəsi, yəni mv kvadratı bölünsün r. Ümumiyyətcə mərkəzdən qaçma qüvvəsi hər zaman kənara doğrudur. Məsələn, burada da mv kvadratı bölünsün r er yuxarıdır. Sadəcə burada tam enerjini bərabərlədim mv kvadratı bölünsün, yəni kinetik 4mjr idi. Bunu da bərabərlədim mv kvadratı bölünsün 2-yə aldım ki, mv kvadratı bölünsün r er bərabərdir 8mj. EMC ağırlıq qüvvəsi vardı, 8 MJ-də, mərkəzdən qaçmaya görə gəldiyinə görə oldu 9 MJ. Sırf M nöqtəsində. M nöqtəsində isə yalnız mərkəzdən qaçma reaksiya yaradır, yəni EMC aşağı olduğuna görə reaksiya yaratmır. O da olur 6 MJ. Bunu enerji saxlanmasına görə yazdıb 4 R-dən düşüb 3 yerə qalxıbsa, buradan kinetik enerjini tapdıq ki, kinetik enerji 3 MJ-dir. Bunu da mv kvadrat böl 2-yə bərabərləşdirəndə aldıq ki, mv kvadratı böl r bərabərdir 6 mj-yə. Bura v1 yazıb və yaxud v2 yazıb bura v1. Çünki bunlar başqa-başqa sürətlərdir. Yuxarı qalxsa sürət azalır. Və beləcə 9 mj-ni də 6 mj-yə böldük, nisbət oldu 1.5. 36. Kütləsi M4-ü və 10M olan cisimlər şəkildəki kimi yerləşdirilib. Buna əsasən cisimlər kütlə mərkəzi, ə, deməli yerini tapın. Biz elə bir nöqtə götürməliyik ki, həmin nöqtəyə görə bunların momentləri sıfır olsun. Burada əsas məsələ odur ki, 10 kütləsi çox olduğuna görə buna təsir edən ağırlıq qüvvəsi 10MJ aşağıdadır. Bunlar arası təsir edən ağırlıq qüvvəsi burada MJ-dir, burada isə 4 MJ-dir. Yəni elə bir nöqtə seçməliyik ki, bu kütləsi çox olan tək qalacaq. Məsələn, A nöqtəsini seçsəm, A nöqtəsinə görə onun qolu 1-dir. Və digərlərinin qolunu müəyyən eləsəm, məsələn, 4-ün qolu 2 deməd. 1-in də qolu 2 deməd. Buna görə bu şəkildə yazmaq olar. Bunlar arasındakı məsafiyə baxsaq 3 tamdır. Yazarıq ki 10 vurulsun x = 4m vurulsun. üst - x üstə gəl n vurulsun 3 - x-ə. Lab toplaya bilərəm cüc 4-lən m-ə baxırıq. Bunlar ikisi eyl istiqamətdə moment yaradır. Yəni ağırlıq qüvvəsi so sağ tərəfdədir, m isə sağdadır. Ona görə də yazaram ki 10m vurulsun x, yəni aralarındakı məsafə bərabərdir 5m vurulsun 3-x. Burdan alırıq ki 2x = 3-x-ə 3x = 3 x də bərabərdir 1. Yəni A nöqtəsinə düşür. 10-dan 1 dama sağ. Onun qolu burada 1 idi. Əgər dayaq burada olsa, onun qolu 1 idi. Momentlərə görə yoxlasaq, 10 vurulsun 1. Bu tərəfdə moment düşür 10. Bu tərəfdə isə 1 bul açılıb, 1 də bu qolun tapanda. 4-ün də qolu 2 idi. Bunun da qolu 2 idi. 4-ü 2-yə vurduq. 8 eyni ilə, deməli, m-i də 2-yə vuranda 2 8-də üstə 2 gələndə 10 eləyir. Buna görə də dayaq nöqtəsi düşür A nöqtəsinə. 37. Kütləsi 2 kq olan şəkildəki cisma F1 və F2 qüvəllərinin təsiri ilə şaquli divar üzərində sərbəst buraxılır. Cismə divar arasındakı sürtünmə əmsalı 0.2 olduğuna görə cismin hərəkət təcilini təyin edirik. Cismi aşağı doğru çəkən qüvvə, deməli, ağırlıq qüvəsidir. Və qüvvənin qiymətini tapsaq 2 dəfə 10, 20 N. Və burada sürtünmə qüvvəsini tapsaq, F sürtünmə bərabərdir F2 vurulsun müdü, yəni dayağa sıxan qüvvə vurulsun mü 0.2 vurax 10, bu da bərabərdir 2 N. Aşağı sərbəz buraxıldığına görə sürtünmə qüvvəti də yuxarıdır. Və beləcə biz a-nı tapsaq, a abər = mj - f - f sürtünmə bölə y. Kəmetləri yerinə qoyuruq. mj 20-dir, -10 - 2 bölünsün 2. 10-dan 20-dən 12-sini çıxdıq, 8. 8-i də 2-yə bölürük, cavab olur 4. D variantı. Deməli bu sualda istiqamətləri öncə təyin elədik. Ağırlıq qüvvəsi onsuz da hər zaman aşağıdadır, mg aşağıdır. Sərbəst buraxıldığına görə sürtünmə hərəkətin əksinədir və sürtünməni yaradan F2-nin cismi dayağa sıxmasıdır. Yəni ağırlığın önəmi yoxdur burda. Ona görə F sürtünməni yazdık F2 * 2 N. Və sonra da deməli əvəzləyici qüvvəni tapdıq, mg aşağıdır, mg - yəni 20 - 12 F1/F sürtübə. 8 qaldı, 8 də 2-yə bölürük, 4. 38. Verilmiş kütlələr ideal qaz üzərində aparılan prosesin həcmin ən böyük qiyməti hansı nöqtəyə uyğundur? Burda isə bu xətlərlə hansının deməli izoxor olduğunu müəyyən edə bilərik? Təsəvvür edin, bir izoxor burdadır. Bir burada, digər də burdadır. Amma bunun önəmi yoxdur. Mendeleev qayperonu yazsaq PV = dürT-yə. Biz buradan V-ni tapsaq V = dürT/P. Yəni həcm ən böyük olması üçün temperatur böyük, təzyiq isə kiçik olmalıdır. Qiymətlərə də baxanda temperaturun ən böyük olduğu nöqtə 4 nöktəsidir. Ona görə də V4 ən böyükdür burada. Cavab 4. -dür. Yalnız 4. D variantıdır. Sərf düstura görə yazırıq. Burda lap, məsələn, bunlara ayrı-ayrı izoxorlar kimi baxsaq, bu keçidlər kimi. 2 dənə qraf çəkirəm burada. Digər bu rəngdə çəkirəm ki, qarşılıq olmasın. Məsələn, bu keçiddə P-yə yaxınlaşdığına görə həcm artır. Yəni 2 dənə zəxor var burada məsələn. 3-ün 4-ün v-lərini müqayisə etməliyik. Burdan t-yə yaxın olanı, yəni qrafiklərdən hansı t-yə daha yaxındısa, düstura görə onun v-si daha çoxdur. V4 > V3-dən. Həcmi də ən böyük olan 4 nöqtəsidir. 39. Sarğacın maqnit seli 3 Weberdir. Maqnit seli sabit saxlamaqla induktivliyi 9 dan 3 Henryyə qədər azaldıqda maqnit sahəsinin enerjisi necə dəyişir? Buradan öncə W1-i tapıram. W1 = phi kvadratı bölünsün 2L. Yəni 3-ün kvadratı 9 bölünsün 2 vurax 9. Bu da verir 0.5 Cül. İkinci halda enerjisini tapsam W2 bərabərdir F kvadrat, yəni 3-ün kvadratı 9 bölünsün 2L. Bu L1 olsun, 2L2, 2 vur 3. 9 bölünsün 6 bu da olur 1.5 J. 0.5-dən 1.5-ə gəlib, yəni enerji 1 J artar. A variantıdır. Burdasas məsələ nədir? W bərabərdir F kvadratı bölünsün 2L düsturunu işlətdik. Bir dəfə Fizi sabit saxlayırıq. L-in yerinə 9 yazdıq, bir dəfə də L-in yerinə 3. L məxərzdə olduğu ilə görə L 3 dəfə azalırsa enerji 3 dəfə artır. 0.5-dən 1.5-ə gəlir. 1.5-dən də 0.5 çıxırıq, cavab olur deməli 1 C ol artma. 40-cı sual. Cisimlər arasında sürtünmə əmsalı 0.4-dür. Bunu əsasən ortadakı tirciyi çəkib çıxarmaq üçün ən azı neçə N tətbiq etmək lazımdır? Burda iki hissədə sürtünmə olur. Topladakı suallar var idi bu tip. Sadəcə bu biraz çətin versiyasıdır. Altdakı disim deyil, ortadakını çıxarıq. Bir sürtünmə burdadır. Bura F sürtünmə 1 yazıb, bir də burdadır. F sürtünmə 2-dir. F sürtünmə 1-ə baxsaq, üzərində olan kütlə 5 ilə 3 8 kq-dır və sürtünmə əmsalı 0 0.4 olduğuna görə 8 vurulsun 10 vurax 0.4 Bu verir 32 N. F sürtünmə 1 32 N-dur. F sürtünmə 2-ni tapsam yalnız 3 kq-a görə yaranır. F sürtünmə 2 = 3 * 10 * 0.4 3 dəfə 4-ü 12 N. 32 N burdadır, 12. 32 F sürtünmə 1-dir. 12 F sürtünmə 2-dir. F bunlara bərabərdir, daha doğrusu bunların cəminə F sürtünmə 1 + F sürtünmə 2 32-nin üzərinə 12 gəlir. Cavab olur 44 N. D variantı. İki yerdə sürtünmə olur. Ortadakını çıxartmaq üçün bir aşağı hissəsində, aşağı hissəsində sürtünməni yaradan 8 kq-dır. Bir də üst hissəsində, üst hissəsində sürtünməni yaradansa 3 kq-dır. 3 kq-a görə 12 N sürtünmə yaranır. 8 kq-a görə 32 N. 32 ilə 12-ni topluyuruq, 44. Beləcə 40 suallıq Mehmet sınağını yekunlaşdırdım. Özünüz də diqqət lazıçı içərisində çətin suallar hədis çoxdur. Amma belə suallar işləməz, işləmək sizin üçün təkrar üçün faydalı olacaq. Hər birinizə uğurlar arzu edirəm. Bir daha sonda yenə təşəkkürümü bildirirəm. İzlə kanalı izlədiyiniz üçün və videoları bəyənib fikir bildirdiyiniz üçün Saulun növbəti videolarda görüşənə qədər